Cəlil Məmmədquluzadə adına Naxçıvan Dövlət Milli Dram Teatrı, Naxçıvan Televiziyası və Mədəniyyət Kanalının birgə layihəsi. Xalqın etiraz dalğası, ailəni bürüyür. Hamı yumruq kimi birləşir. Naxçıvanın Azərbaycandan ayrılmaması üçün mübarizəyə qalxır. Rejissor Mirqabil Əkbərovun quruluşunda Naxçıvan Muxtar Respublikasının yaradılmasının 100 illiyinə həsr olunmuş yazıcı dramaturq Həsənalı Eyvazlının Araz sahilində doğan günəş tarixi dramı. Yoldaşlar, bu gün Naxçıvanımızın, Naxçıvanlıların bir sözlə Azərbaycan xalqının bayramıdır. Naxçıvan yenə də Azərbaycanın tək hissəsidir. İyunun 15-i 14:30-da.